بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين، أما بعد. الحمد لله الذي هدانا لهذا وما كنا لنهتدي لولا أن هدانا الله. İmam Müslim rahmehullah Sahih kitabında hadis rivayet edib qardaşlar. Abu Hurayra Abu Zer radiyallahu anhu da. Bu hadisdə 3 dənə Allahın sevmədiyi əməl gəlmişdir. 3 Allahın sevmədiyi əməl. Sadəcə bu 3 əməl Allahın sevmədiyi əməllər deyil. Əksinə kim bu 3 əməli edərsə və yaxud 3 əməldən birini edərsə onun üçün 4 dənə 4 cür Allahın vaidi gəlmişdir. Allahın qınamağı gəlmişdir. Allahın təhdidi gəlmişdir. Və hər hansı bir əməldə o şeylərdən biri gələrsə o dəlildir ki, o böyük günahlardandır. İndi həmin şeylərdə nəinki Allahın vaidlərindən biri, hətta 4-ü belə həmin 3 əməl edənlərdə cəm olmuşdur. İmam Müslim rahmehullah rivayət edir. Əbu Zər radiyallahu anhudan, Əbu Zər radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm dedi, 3 növ adam var ki, 3 kəs var ki, Allah Azza və Cəllə qiyamət günü onları danışdırmayacaq. Kim Allahı qiyamət günü, kim Allah Azza və Cəllə kimi danışdırmasa qardaşlar, qiyamət günü o insan həlak olacaq. Allahın üz çevirdiyi adam olacaq o. Allah üz çevirmiş olacaq o adamdan. Allah Azza və Cəllə buyurur hədisdə gəlir ki, Sələsətun lə yükəllimuhumullah. 3 dəstə insan olacaq ki, Allah onları danışdırmayacaq. Və lə yanzuru iləyhim. Nə Allah onlara baxmayacaq. Və lə yüzəkkihim. Nə Allah Teala onları təmizə çıxartmayacaq. Və ləhum əzəbun əlim. Və onları ağrı və acı verisi əzab gözləyir. Onlar ağrılı və acılı əzaba düçar olacaqlar. Əbu Zər radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bu sözləri 3 dəfə təkrar elədi. 3 dəfə təkrar elədi. 3 kəs olacaq ki, Allah Azza və Cəl onları danışdırmayacaq, onların üzünə baxmayacaq, onları təmizə çıxartmayacaq və onları şiddətli əzab gözləyir. 3 dəfə. Əbu Zər radiyallahu anhu deyir ki, dedim ki, xabu və xasiru. Dedim ki, onlar uduzdular və həlak oldular ya Rasulallah. Əgər bu şeylər onların başına gələcəksə, onlar uduzdular və həlak oldular ya Rasulallah. Sifhum lənə, mənhum ya Rasulallah. Onları bizə anlat. Kimlərdir onlar ya Rasulallah? Hansı türlü əməlləri, hansı cür, hansı növ əməl sahibləridir ki, onları biz tanıyaq. Sahabələr qardaşlar, bu kəlmədən 3 dənə fayda var. Yəni, faydalar çoxdur, sadəcə 3-ünü deyəcəm sizə. Birincisi, sahabələrin elm öyrənməyə həris olması. Soruşurlardı dinlərini, öyrənirlərdi ki, bizə başa sal ya Rasulallah. İkincisi, sahabələr özləri o əmələ düşməkdən qorxmaları. Üçüncüsü də insanları həmin o şeydən çəkindirmək üçün soruşurlardı. Birincisi nə idi? Sahabələrin elm öyrənməyə həris olması. İkincisi, özləri o əmələ düşməsin deyə öyrənirlərdi. Üçüncüsü də insanları düşməkdən qorumaq üçün və yaxud düşənləri ondan çəkindirmək, xilas etmək üçün. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, onlar əl-musbil, birincisi əl-musbil, paltarını topuqdan aşağı geyinənlər. İstərsən şalvar, istərsən əba, istərsən izar, fərqi yoxdur. Çünki hər qovumun, hər millətin, hər qəbilənin, hər tayfanın, hər ölkənin ola bilsin ki, müxtəlif cür paltar növü var, geyiniş növü var. Məsələ, əcaib şeylərdən biri də qardaşlar, Muritaniyalıların paltar forması. Muritaniya Afrikanın
qərb ölkəsində yerləşən ən son ölkə sayılır dəniz okean sahilində. Muritaniyalılar cins olaraq ərəb sayılırlar. Ərəb sayılırlar. Böyük ölkədir. Onların libas forması bugünkü gündə gəlib bir nəfər bizim Qafqazda geyinsə çox dəhşət gülünc olar. Qaramon bilirsiniz nədir qaramon? Paltar qaramondur, qaramon kimidir. Yəni cələbiyə kimidir, qabağı düz çiyinlərindən ta aşağıya kimi. Önü də geri yanda aşağı belədir. Onun qıraqları bomboşdur. Heç nə yoxdur. Bir də görsən bunu kimsə altından mayka şey geyinmədən geyinir. Bütün buraları zaten eşitlədi, məsələn, belə gəzir özü üçün. Özü də sadəcə buradan deyil, ha. Qanatları var, qanatları deyərkən, yəni belə çiyinləri var, belə. Açsan, bəlkə də 2 metr, metrə yarım bu tərəfi var, metrə yarım bu tərəfi. Bunu belə yığırlar, bürüşdürürlər, belə qanat kimi çiyinlərini atırlar onu. Lazım olan onu qaraman kimi belə açırlar, belə bükülürlər, içində dururlar. Ya başından keçirib, binə kimi içində durur. Əcaib paltardır yəni bu, çox əcaib. Məsələ, paltar növünə gəldikdə Asiya ölkələrinin bir çoxuna baxsaq, qəribə şeylər var. Məsələ, Hindistandır, Filippindir, İndoneziyadır, Maleziyadır, Kambudiyadır. Bu ölkələrdə bir əcaib geyiniş formaları var. Məsələ, kişilərin mintənə geyinməsi. Kişilər orada izar geyinirlər, izara da bizdə mintənə kimi baxırlar. Əcaibdir. Kimsə bizim Qafqazda gəlib, bizim yaşadığımız ölkələrdə geyinsə, bir cəmaat bir təhər olar. Ərəblərin geyindiyi əba. Baxmayaraq, məsələ, hamısının adı əbadır. Cələbiyyədir və yaxud da cələbiyyə. Amma sadəcə tikiniş formalarında fərqlər var. Məsələn, Kuveytlilərdə biraz başqa cürdür. Saudiyyələrdə başqa cürdür. Bəhreynlərdə başqa cürdür. Qatarda başqa cürdür. Omanda başqa cürdür. Və s. kimi. Amma hamısı cələbiyyədir. Bizdə Qafqazda o cələbiyyəni geyinsə nə tər baxarlar? Qəribə baxarlar, düzdürmü qardaşlar? Halbuki sünnədə dəlil yoxdur ki, cələbiyyə geyinmək sünnədir. Və yaxud da sünnədə elə bir vəsf yoxdur ki, cələbiyyə. Yəni, o mən bayaq vəsf etdiyim cələbiyyə növlərini geyinmək sünnədir. Sünnədə gəlib libas növləri, şərtləri. Birincisi, geyindiyimiz libas dar olmamalıdır. İkincisi, geyindiyimiz libas övratı vəsf eləyən qədər və yaxud göstərən qədər gödək qısa olmamalıdır. Üçüncüsü, əti, dəriyi bildirən qədər şəffaf, yəni nazik olmamalıdır. Dördüncü şərt, Allah qoyduğu həddi, o libas aşmamalıdır, yəni topuqdan aşağı enməməlidir. Beşinci şərt, şöhrət libası olmamalıdır. Hassa bir artisti, müğənnini, hassa bir Hollywood, kino, rol aparanın geyinişini təqlid etmək olmaz şəriətdə. Libasda belə libasın şəriətə uyğun müsəlman libası olmalıdır. Hansı libasla qeyri-müsəlmanlar tanınarsa ki, bu libas onların xüsusiyyətindəndir və yaxud da bu libas şöhrət əhlinin libasındandır, onu tərk eləmək vacibdir. Gəlirik, qardaşlar, söhbətin əslinə. O da müsəlman geyinərkən topuq məsələsinə fikir versin. Çünki hədislərin bəzilərində gəlmişdir ki, o topuqdan yuxarı geyinmək həm paltarın üçün təmizlikdir, həm də Allah üçün təqva əlamətidir, Allahdan qorxu əlamətidir. Subhanallah. Dəhşətli hadisələr var, qardaşlar. Bugünkü gündə kim sünnəni yaşamaq istəyir, kim hədisə əməl etmək istəyir, kim dinə uyğun yaşamaq istəyir, o adam nəinki səna edilmək, nəinki hörmət edilmək, vahabi deyə, radikal deyə, terrorist deyə o adamlar ittiham olunurlar. Halbuki gerçək təhlükəli adamlar qalır qıraqda. Birinci, bir insana damğa vurmaq üçün vahabi və yaxud da terrorist və yaxud da radikal
Bir saqqalına baxırlar, bir də balağına. Deyirlər, saqqalı oldusa, balağı yuxarıdadırsa, bu vəhabidir. Muhammed sallallahu aleyhi ve sellemin həm saqqalı var idi, həm də balağı topuqdan yuxarıdaydı. Muhammed sallallahu aleyhi ve sellem vəhabidir, qardaşlar. Muhammed sallallahu aleyhi ve sellem radikal idi. Bunu təəssüflər olsun ki, sən çox zaman eşitmirsən xristiyanlardan, yahudilərdən, məcusilərdən, ateşpərəstlərdən, mən müsəlmanam deyənlərdən bunu eşitirsən. Saqqalı var, balağı var, bu vahabidir. Dəhşətdir bu. Üzücü bir hadisədir bu. Qəm verici bir hadisədir bu. Rasulullah sallallahu aleyhi ve sellemin hədislərini əməl eləyən bu şeylərlə ittiham olunur. Halbuki bütün münkərləri və çirkinlikləri edən, gözünün içi teröristliklə və radikallıqla dolu olanlar sahədə qalır. Yəni bir insan içib yollarda yatsa, zina eləsə, oğurluq eləsə, hətta gedib adam öldürsə belə, madəm ki saqqalı yoxdur, balağı yuxarıda deyil, o adamı cinayətçi hesab eləmirlər. Xətakar hesab eləyirlər sadəcə, xəta eləyib. Amma dini yaşamaq cinayət olub artıq. Bəzi adamların anlayışına görə, düşüncəsinə görə, təsəvvürünə görə. Təbii ki, mən elə düşünürəm, mən elə etiqad eləyirəm ki, qardaşlar, bu adamlar qeyri-müsəlmanların əlinə, toruna düşmüş, onların əli ilə idarə olunanlardır bunlar. Çünki gərçəkdən oxumuş insanlar, gərçəkdən savatlı insanlar, dinin məqsədlərini gərçəkdən anlayan insanların belə bir ideyada, inancda olması mümkün deyil. Saqqallılara qarşı və yaxud da topuqdan yuxarı geyinənlərə qarşı. Və yaxud da hər hansı bir saqqallı, hər hansı bir balağı yuxarıda olan, nəsə bir cinayət eləyirsə, nə bilim, oğurluq eləyirsə, zina eləyirsə və yaxud da gedib kimisə öldürürsə, bu demək deyil ki, bütün saqqal saxlayanların, bütün balağı yuxarıda olanların əqidəsi dini budur. Əksinə, həmin vəsfi daşıyıb da bu əməlləri, bu cinayətləri eləyənlər, onlar rədd olunur İslam dinində. Əhl-i sünnənin əqidəsində onlar rədd olunur. Onlar doğru yoldan uzaqda hesab olunurlar. Çünki ibrət ümmətin çoxluğundadır. Ümmət ibrət fərdlərdə deyil. Çünki kimsə özü fərdi şəkildə İslamı təmsil eləmir ki, hətta deyəsən ki, bütün əməlləri bunun İslam əməlləridir. Bütün İslam ümməti, bütün müsəlmanların hamısı İslamı təmsil eləyir. İkinci sifət qardaşlar, əl-mənnən. Bizim keçən günlərdə dərslərimiz olmuşdu mənnan haqqında. Yəni, elədiyi hörməti, etdiyi yaxşılığı, Allah üçün gördüyü əməli və yaxud da bir müsəlmana etdiyi yardımı onun başına, üzünə çəkir, başına vurur. Bu da bayaq keçən təhdidə məhkumdur, təhdidin altındadır. Mənnanlıq, qardaşlar, insana hörmət etdikdən sonra etdiyin hörmət onun başına qalxmağın şəriətdə, İslam anlamında ictimai cinayət sayılır. Çünki mənnanlıq bir cəmiyyətin içində, bir ölkənin içində, bir cəmaatin içində yayılarsa insanlar arasında huzur pozulur. Bədbəxtlik çoxalır. İnsanlar arasında güvən və etibar azalır. Yardım əli uzadan və yardım əli deyə uzadılan əllərə əl vermək azalır. Niyə? Çünki hər kəs başqasına pis baxır. Hər kəs başqasına pis baxır, qardaşlar. Nə üçün? Çünki deyir ki, o mənə hörmət etsə, məsələ, deyirsən, gəl bu daşı götürək, bura qoyaq. Gəl bu şeyi belə eləyək, sabah deyir, başıma qalxacaq. Ona görə şeytan səni tək əməl etdikdən sonra tərk etdirməklə məşğul deyil. Hətta etdikdən sonra səni həmin əməlini puç edəsən deyə sağından gəlir, solundan gəlir, önündən gəlir və arxından gəlir. Hər yolu yoxlayır ki, sən o əməli puç eləyəsən. Allah Azza və Cəllə Quran-ı Kərimdə buyurur.
Şeytanı Allah Teala lənətləyəndən sonra, Allah Azza ve Celle şeytana möhlət verəndən sonra şeytan Allah'a belə deyir. Kur'an-ı Kerim'də ayə var. ثُمَّ لَاَتِيَنَّهُمْ مِنْ بَيْنِ اَيْدِيهِمْ وَمِنْ خَلْفِهِمْ وَعَنْ اَيْمَانِهِمْ وَعَنْ شَمَائِلِهِمْ وَلَا تَجِدُ أَكْثَرَهُمْ شَاكِرِينَ Ey Rabbim, mən insanları azdırmaq üçün, etdikləri ibadətləri puç eləmək üçün, onları günahlara salmaq üçün onların önlərindən gələcəm. Bacarmasam arxalarından, sağlarından, solundan sən qulların çoxunu naşükür görəcəksən. Az qulların sənə şükür eləyəcək. Ona görə qardaşlar, şeytanın toruna düşməmək lazımdır. Şeytanın hiləsinə düşməmək lazımdır. Allah üçün etdiyin şeyi gizli saxla ginən və Allah üçün etdiyin bir şeyi ömrün boyu dilə gətirməklə və kiminsə başına qalxmayla. Çünki bununla təhlükəli bir iş görmüş olarsan. Üçüncü, وَالْمُنْفِقُ سِلْعَتَهُ بِالْحَلِفِ الْكَذِبِ Malını yalan yerə and içərək satmağa çalışan adam. Bu kimlərdə ən çox baş verir, qardaşlar? Tacirlərdə. Kimlərdə? Ticarətlə məşğul olanlarda, alış-veriş eləyənlərdə görür ki, klient gəlmir və yaxud da klient gəlib almamaq ehtimalı var, başlayır and içməyə, mənim malım belədir. Hətta bürüşmüş xiyarı yeni dərilmiş xiyar kimi vəsf eləyir. Xarab olmuş meyvəni sanki ağacdan indi dərib, belə vəsf eləyir. Maşından sökülmüş zapçastı yuyub bəzədib, and içir ki, bu təzə çıxıb. İndi bunu çıxardıq şeydən, qavının içindən. Maşınlardan boşaldılmış yağ yoxdur mu? Yağ, zeti, yağ. Onu təzdən maşınlara tökür, deyir, kalistri indi açmışam. Niyə? Malı sata bilsin deyə. Halbuki doğru sözün anda ehtiyacı var mı, qardaşlar? Doğru danışan insanın anda ehtiyacı yoxdur. Andı məcbur olduğun halda içirsən sadəcə. Ona görə Allah Azzə və Cəllə Quran-ı Kerimdə buyurur, وَحْفَظُوا اَيْمَنَكُمْ Antlarınızı qoruyun. Elə nə gəldi andı içmə? Kartofdur, kələmdir, xiyardır, pomidordur, pendirdir. Nə gəldi andı içməklə? Ant qorunmalıdır. Özü də bir şey var. Bu dili öyrətdim var ha. And içməyə nə gəldi? Sonra bu dili saxlaya bilmirsən. Durduğun yerdə də and içirsən. Öz-özünə danışanda da and içirsən. Yuxunda da and içirsən. Niyə? Çünki andın qiyməti, Allahın əzəməti sənin gözündə və dilində azalır. Deməli, qaydırıq başa. Allah Peyğəmbər sallallahu aleyhi və səlləm Əbu Zər radiyallahu hədisində bizlərə üç şey xatırlatdı. Birincisi, isbal geyinənləri. İkincisi, etdiyi yaxşılığı başa qalxmağı. Üçüncüsü də malını satmaq üçün yalan yerə and içməsi. Bu üç şey edənlərə dörd dənə Allahdan qınamaq vəid gəlmişdir. Birincisi nə idi? Allah qiyamət günü onlarla danışmayacaq. İkincisi, Allah Azza və Cəllə onlara baxmayacaq. Üçüncüsü, Allah Teala onları təmizə çıxartmayacaq. Dördüncüsü, onları şiddətli əzab gözləyir. Allah Teala'dan diləyirəm ki, onun qəzəbinə düçar edən nə varsa, bizi, zürriyyətlərimizə, bütün müsəlmanları Allah Teala ondan qorusun. Amin. Allah Azza və Cəllədən diləyirəm ki, bizləri salih bəndələrindən etsin. Amin. Allah Azza və Cəllədən diləyirəm ki, dinimizi öyrətsin, bilmədiklərimizi öyrətsin, bildiklərimizə də əməl etməyi nəsib eləsin, sözlərimizdə və əməllərimizdə ixlas nəsib eləsin. Amin. Sallallahu aleyhi və səlləm və barik alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi ecməyin. İxlasla.com saytı tərəfindən təqdim olundu.